Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Rusiya Silahlı Qüvvələrinin indiyədək Ukraynada itirdiyi canlı qüvvə və hərbi texnikanın sayı məlum olub. Yeni xəbər xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargah rəisi məlumat yayıb. Bildirilib ki, döyüşlər nəticəsində Rusiyanın 31.250 hərbiçisi zərərsizləşdirilib. Bundan başqa, hücum edən tərəfi 1386 ədəd tankı, 3340 ədəd zirehli döyüş maşını, 690 ədəd artilleriya sistemi, 207 ədəd RIAS reaktiv yayılım atəş sistemi, 96 hava hücumundan müdafiə sistemi, 211 ədəd hərbi təyyarəsi, 176 ədəd helikopteri, 2395 ədəd nəqliyyat vasitəsi və avtoçən, 13 ədəd gəmi kateri, 551 ədəd dronu, 125 qanadlı raketi və 53 ədəd xüsusi texnikası məhv edilib.